2019-cu il tarixdə dərin islahatlar ili kimi qalacaq. Bunu Prezident İlham Əliyev Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl münasibəti ilə Azərbaycan xalqına təbrikində deyib. Dövlət başçısı bildirib ki, Azərbaycan dövlətinin siyasətinin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Siyasi islahatlar, kadr islahatları, struktur islahatlar, iqtisadi və siyasi və sosial sahədə aparılan islahatlar bizim gücümüzü artırmışdır. Bu il iqtisadiyyat artmışdır. İqtisadiyyatın qeyri-neft sektoru 3%-dən çox artmışdır. Bizim xarici dövlət borcumuz ümumi daxili məhsulun cəmi 17%-ni təşkil edir. Bu da dünya miqyasında 9-cu göstəricidir və bundan sonraki illərdə xarici borcumuz daha da aşağı düşəcək. Bizim valyuta ehtiyatlarımız bu il artmışdır. 4,5 milyard dollar valyuta ehtiyatlarımız artmışdır və rekord hətta 50 milyard dollara çatmışdır. Və bizim valyuta ehtiyatlarımız xarici dövlət borcumuzdan 5 dəfədən çox artıqdır. Yəni bu ölkəmizin iqtisadi və maliyyə imkanlarını, dayanıqlığını ifadə edir. Sənaye istehsalı artmışdır, xüsusilə qeyri-neft sektorunda sənaye artımı 14% təşkil etmişdir. Kənd təsərrüfatında 7% artım vardır. Yəni, bütün əsas istiqamətlər üzrə ölkəmizin uğurlu inkişafı reallıqdır. Biz beynəlxalq inkişaf assosiasiyasının hesabatında donor ölkəyə çevrildik. Biz indi borc alan yox, borc verən ölkəyik. Bütün bunlar düşünülmüş siyasətin təzahürüdür. Və bütün bu uğurlu nailiyyətlər imkan verir ki, biz sosial sahəyə daha böyük həcmdə vəsait ayıraq və bunu etdik. Bu ildə bu baxımdan çox yadda qalan il olmuşdur. Çox geniş, hər tərəfli sosial paket təqdim edildi və bu sosial paket 4 milyon 200 min əhalini əhatə etdi. Müavinətlər, bəzi müavinətlər 50%, bəzi müavinətlər 100%, 2 dəfə artmışdır. Minimum əmək haqqı 2 dəfə artmışdır. Minimum pensiya 70% artmışdır və minimum pensiyanın alıcılıq qabiliyyətinə görə biz bugün MDB məkanında birinci yerdəyik. Bizim sosial siyasətimiz bir daha onu göstərir və mən dəfələrlə bunu bəyan etmişəm ki, bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Və əminəm ki, gələcək illərdə iqtisadi imkanlarımız genişləndikcə sosial sahəyə bundan da böyük diqqət göstəriləcəkdir. Bu il şəffaflıq baxımından çox uğurlu il olmuşdur. Vergi və gömrük orqanları plandan əlavə 1 milyard manatdan çox vəsait xəzinəyə daxil etmişlər. Əlbəttə ki, bu bizə imkan verir və əminəm ki, bu meyil gələn ildə müşahidə olunacaq, imkan verir ki, biz daha geniş miqyasda sosial və infrastruktur layihələri icra edək.